Estaz İnvestisiya Şirkəti sizi salamlayır. Cari ticaret həftəsinin 4-cü günündə, Bakı vaxtı saat 11:00-da İngiltərədə iqtisadi inkişaf səviyyəsi, sənaye istihsalının həcmi və ticaret balansı kimi vacib statistik göstəricilər açıqlanacaqdır. Qeyd edək ki, göstəricilərdə artım proqnozlaşdırılır. Saat 12:00-da İngiltərə Mərkəzi Bankının sədri Andrew Bailey'nin çıxışı gözlənilir. Çərşənbə günü 1.3190 hədlərinə qədər uzlaşan funt dollar cütlüyü burada boğaların ciddi dəstəyi ilə qarşılaşdı. Əgər bugünə gözlənilən iqtisadi göstəricilər proqnozlaşdırıldığı kimi müsbət açıqlanarsa, funtda artımlar davam edə bilər. Qiymət 1.3190 hədlərinin üzərində qalarsa, 1.3358 hədlərinə kimi bahalaşması proqnozlaşdırılır. Eyni zamanda bugün saat 11:00-da Almaniyada inflyasiya göstəriciləri dərc olunacaqdır. Saat 14:00-da Avropa Maliyyə Nazirləri toplantısı, 20:45-də isə Avropa Mərkəzi Bankının sədri Christine Lagarde'ın çıxışı gözlənilir. Təhlillərə əsasən, Euro-Dollar məzənnəsi 1.1745 üzərində qaldıqca 1.1853 hədlərinə kimi bahalaşa bilər. Forex bazarlarında dolların uzlaşması, əlva metallar bazarında qızıl olan tələbin də artmasına səbəb olur. Burada bir unsiya qızılın qiyməti 1862 dollar hədlərinin üzərində qaldıqca 1907 hədlərinə kimi bahalaşa bilər. Bununla yanaşı, bugün Bakı vaxtla saat 17:30-da dərc olunacaq Amerikada işsizlik müavinətləri və inflyasiya göstəriciləri də investorların diqqət mərkəzində olacaqdır. Əlavə məlumatlar üçün investaz.az saytına müraciət edə bilərsiniz. İnvestaz İnvestisiya Şirkəti sizə yatırımlarınızda uğurlar arzulayır.